Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu. Çox vaxt şikayət edirlər ki, nəyə görə şirkdən çox danışırsınız? O qədər mövzular qalıb, tutmusuz, yapışmısız, şirk, şirk, ancaq bundan danışırsınız. Və bu sözün şahidi olmuşuq. Əziz qardaşım, nəyə görə şirkdən çox danışırıq? Bu qısa dərsimdə müxtəsər şəkildə bunu izah etmək istəyirəm. Yadda saxlayın. Ona görə şirkdən çox danışırıq ki, şirk yeganə günahdır ki, günahların içərisində yeganə günahdır ki, sahibinin bütün əməllərini puç edir. Danışmağa dəyər qardaşım. Vallahi, günahların içində şirkdən savayı olan, şirkdən aşağı olan heç bir günah sahibinin bütün əməllərini puç etmir. Yeganə əməl şirkdir ki, sahibinin bütün əməlini puç edir. Yəni, Allah qorusun, məsələn, insan 60 il ibadət edir, gecə-gündüz. Ömrünün sonunda, ölənə yaxın, hesab etsək ki, bir neçə saniyə əvvəl Allaha şərik qoşur. Məsələn, Ya Hüseyn, Əl-Mədədül-Mədəd. Allahdan başqasını çağırır, şirk edir. Onun bütün əməlləri, 60 il etdiyi ibadət hamısı puç olur. Danışmağa dəyər qardaşım. Belə təhlükəsi var ona görə. Şirki Allah subhanəhu və teala heç kimə güzəşt etmir. Hətta Allaha ən sevimli olan Rəsul Muhammed sallallahu aleyhi və səlləm, o şirk etsəydi belə, Allah onun da bütün əməllərini puç edərdi. Yəni, Allah subhanəhu və teala şirki heç kimə güzəşt etmir və etməyəcək. Allah subhanəhu və teala bu barədə buyurur, وَلَئِنْ أَشْرَقْتَ Ey Muhammed, əgər sən şərik qoşsan, لَيَحْبَطَنَّ عَمَلُكُ Bütün əməllərin puç olar və sən xəsarətə, ziyana uğrayanlardan olarsan. Əgər Muhammed sallallahu aleyhi və səlləmə güzəşt yoxdursa, başqalarına necə? İkinci, ona görə şirk, şirk, hər gün şirkdən danışırıq ki, qardaşım, şirk yeganə günahdır ki, sahibini dindən xaric edir. Şirkdən aşağı olan heç bir günah sahibini dindən xaric etmir. Müsəlman kimi saxlayır, amma o insan asidir, böyük günah sahibi. Amma şirk sahibini dindən xaric edir. O insan kafir olur. Yeganə əməldir. Ona görə şirkdən danışırıq. Yazıqsan, qardaşım, şirk eləmə. Şirk edərsən, dindən xaric olarsan, mürtəd olarsan. Məsələ təhlükəlidir. Ona görə şirkdən danışırıq. Üçüncü, şirkdən ona görə danışırıq ki, qardaşım, şirk yeganə əməldir ki, tək əməldir ki, Allah subhanəhu və tealə onu bağışlamır. İnna allaha lə yəğfiru ən yuşraka bihi. Allah Teala özünə şərik qoşanı bağışlamır. Açıq aydın ayədir. Və yəğfiru mə dunə zəlikə limən yəşə. Ondan aşağı olan günahları isə istədiyinə bağışlayır. Deməli, Allah şirki bağışlamır deyə əbədən heç vaxt vəd verib, söz verib Allah. Bağışlamır deyə məsələ təhlükəlidir. Ona görə gecə-gündüz şirkdən danışırıq. Yazıqsan, düşmə. Düşərsən, əbədi həyatın puç olar. Əbədi həyatın zay olar. Allah subhanəhu və teala bağışlamır şirki. Bundan əlavə, şirk ona görə təhlükəlidir ki, sahibini əbədiyən cəhənnəmdə saxlayır. Vallahi, elə bir günah yoxdur ki, o günahla əbədi cəhənnəmdə qalasan. Yoxdur, qardaşım, hamısı müvəqqətidir, vaxtla. Cəhənnəmə girirsən, təmizlənirsən, yanırsan, sonra çıxırsan. Lakin şirklə ölən yanır, çıxa bilmir, qardaşım. Sahibini əbədiyən cəhənnəmdə saxlayır. Ona görə şirkdən danışırıq. Baxın, bu dörd təhlükəyə görə gecə-gündüz şirkdən danışırıq. Baxmayaraq ki, danışırıq, yenə də insanlar, hələ də insanlar şirkə düşürlər, şirkin içərisində batırlar. Başa düşə bilmirlər ki, məsələ təhlükəlidir, məsələ yüngül deyil. Allah subhanəhu və teala dinləyənlər və baxanlar üçün faydalı etsin.